Vaxtda Türkbanın iqtisadiyyat, ticarət və maliyyə məsələləri komissiyasının 3-cü iclası işə başlayıb. İclasda nəqliyyatla bağlı məsələlər əsas müzakirə mövzusudur. Türkbanın gələcəyinə hər birimizdə böyük əminlik var. İclasın gündəliyində nəqliyyatla bağlı məsələ heç də təsadüfən salınmayıb. Bu fikirləri Milli Məclisin vitse-spikeri Ziyafə Dəsgərov bildirib. O, 2015-ci ilin əvvəlində istifadəyə veriləcək Bakı-Tbilisi-Qars dəmir yolu xəttinin dövlətlərin yaxınlaşmasına kömək edən ciddi bir layihə olduğunu söyləyib. Və bizim bugünkü mövzumuz əsasən nəqliyyat ə kommunikasiyasının rolu ilə bağlı olacaq. Amma bizi birləşdirən təkcə bu bu məsələlər deyil. Bizim həm elmi, həm mədəni, həm incəsənət digər sahələrdə, humanitar sahələrdə çox böyük əməkdaşlığımız var. Və arzumuz odur ki, ə, bu deməli Türkiyəyə daxil olan dövlətlər ə, daha sıx birləşsinlər bütün sahələr üzrə. Həm elm üzrə, həm mədəniyyət üzrə, incəsənət üzrə, maliyyə, iqtisadiyyat, ticarət bütün sahələr üzrə Elə bir, e, demək, təşkilat formalaşsın ki, həqiqətən türk dünyasının səsini biz istədiyimiz kimi eşidə bilək. Türkdilli ölkələr arasında nəqliyyat sektoru da daha da inkişaf etdiriləcək. Türkdilli ölkələr arasında iqtisadi ticarət əlaqələrinin inkişafı və gücləndirilməsi olduqca əhəmiylidir. Bu fikirləri isə izləstəki çıxışı zamanı Türkbanın baş katibi Jan Dos Asanov səsləndirib. Elldərimizdə yüzeği asıb duran transport jobaları aldağı bir-iki illik, bir-iki ildə ayaqdaladı. Süyüb елдер арасындағы транспорт ағыны транспорт тасқыны айтарлықтай ұлғая түспек сондықтан да осы саланың дамуы және оның түйткілді мәселелері жайлы түрікның дер кезінде ә, біліп отырған абзал деген пікірдемін ә, to'rt uz o'lchani ibarət komissiyanın üzvləri və digər rasmlar qatılıb. Yeri gəlmişkən, tushboya Türkiyə, Azərbaycan, qirg'iziston və Qazaxıstan dahilda Əhməd Məmmədov, Elvin Hacalıyev, Yurt Xəbər. Bizə çatmağa yardım edəcəksiniz.